Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbin yanında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sənədəş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 7 daş kürsüdür və cüt daşdır. Ətraf tam yaşayışdır. Yolu asfaltdır. Kanalizasiya sistemi mərkəzidir. İstilik sistemi kombidir. Kommunal xətləri var, daimidir. Həyətə girişdə sağ tərəfdən evin arxasına keçid mümkündür. Bir maşınlıq həyəti var. Sənəd bələdiyyə sənədidir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Dəhlizdən solda bir yataq otağı. Dəhlizin sonunda solda digər bir yataq otağı. Dəhlizin sonunda sağda zal. Sanuzel. Və dəhlizdən sağda mətbəx yerləşir. Satışda mətbəx mebeli qalacaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbin yanında 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir, kanalizasiya sistemi mərkəzidir, istilik sistemi kombidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı unutmayın.